diğer meselelerde. Yani bu durumda İran'ın 44 günlük vətən müharibəsi zamanı Cəbrayıl yaxınlığında İran'ın hərbi mərkəzi fəaliyyət göstərib. Bu mərkəzdən Azərbaycanın hərbi texnikasının insansız hava uçaqlarının hərəkətini izləyib, onların koordinatlarını, yerini, saatini, vaxtını Ermənistana bildiriblər. Bu barədə Kanal 13-ə müsahibəsində Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər bildirib. Onun sözlərinə görə İran Rusiya ilə yanaşı Ermənistana silah ötürüb. İran 91-ci ildən bugünə qədər təxminən 30 illik bir dövrdə yanlış siyasət yürüdü. İran Azərbaycan Respublikasının, bizim Şimali Azərbaycanın mövcudluğundan əvvəlcədən narahat oldu, sonra məcburən bizim müstəqilliyi tanıdı. Yəni görəndən sonraki ilk bizi tanıyan Türkiyə oldu, sonra Pakistan, Rumuniya, müxtəlif dövlətlər bizi tanıdı. İran da Azərbaycanı tanımağa məcbur oldu. Ancaq İran heç bir zaman Azərbaycanın inkişafını istəməyib. Azərbaycanın problemsiz inkişaf edən bir ölkə olmasını istəməyib. Ona görə də 1-ci Qarabağ savaşı 91-94-cü illərdə də İran, mən hesab edirəm ki, ermənilərə meyilli siyasət aparıbdı. Sonraki müddətdə də problemlər yaradıbdı Azərbaycana və bu 44 günlük savaşlar da davam edibdi. Faktlar var ki, yəni deməli Rusiyanın silahları Ermənistana İran arasından keçirilib çatdırılıbdı. Və kim bilir, bəlkə İran özü də müəyyən silahlar ötürübdü həmin yolla Ermənistana. Üstəlik də ki, bəzi məlumatlara görə o Cəbrayıl yaxınlığında İranın bir hərbi mərkəzi olub, qurulub orada. Əsasən texniki araşdırmalar, yəni rəqəmsal məsələlərlə bağlı olan və onlar oradan Azərbaycanın hərəkətini izləyiblər. Azərbaycanın uçaqlarının, insansız uçaqlarının, texnikasının hərəkətlərini izləyib, onların hamısının koordinatlarını, yerini, saatini, vaxtını Ermənistana bildiriblər. Belə məlumatlar var.